Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu kristal qəfəsin tipləridir. Mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. İlkin olaraq kristal və amorf maddələr haqqında danışmaqla başlayaq. Bildiyiniz kimi bərk halda olan maddələr onları təşkil edən hissəciklərin düzülüşündəki nizama görə kristal və amorf ola bilirlər. Biz onların kristal quruluşuna baxdığımız zaman, yəni mikroskopik quruluşunu nəzərdən keçirdiyimiz zaman görə bilirik ki, kristal maddələrdən fərqli olaraq amorf maddələrin kristal strukturunda hər hansı bir nizam mövcud deyil. Bu hissədə biz amorf bir kristal strukturu görürük, mikroskopik quruluşunu modeldə. Və bu hissədə isə biz kristal bir maddənin mikroskopik quruluşunu görürük. Fərq ortadadır. Laçün mikroskopik quruluşdakı bu fərq onun deməyə əsas vermir ki, biz gündəlik həyatda qarşımıza çıxan maddənin kristal və ya amorf olduğunu çox rahatlıqla təyin edə biləcəyik. Məsələn, şüşə amorf struktura malik bir maddədir, amma almaz, məsələn, briyant kimi istifadə etdiyimiz həmin o daşqaş kristal struktura malik bir maddədir. Və eyni şəkildə silisiumun, yəni silisium 4 oksidin Kristal və amorf formulları mövcuddur və xarici görünüşünə görə onları bir-birindən fərqləndirmək imkansızdır. Bəs yaxşı, belə olan halda biz kristal və amorf maddələri bir-birindən necə fərqləndirə bilərik? Təbii ki, bunun üçün onların bəzi makroskopik xüsusiyyətlərinə, yəni bizim müşahidə edə biləcəyimiz bəzi əlamətlərinə baxa bilərik. İlk öncə biz onların ərimə diaqramlarını müqayisə edə bilərik. Yadda saxlamaq lazımdır ki, kristal maddələrdən fərqli olaraq amorf maddələrin ərimə diaqramlarında yaylarar müşahidə olunmur. Yayla nədir? Kristal maddə əriyərkən elə bir an gəlib çatır ki, zaman keçsədə kristalın temperaturunda müəyyən bir dəyişiklik müşahidə olunmur və qrafikin bu hissəsini mən yayla adlandırıram. Yəni müəyyən qədər bir düzənlik olduğuna görə Bundan fərqli olaraq amorf maddələrdə mütəmadi artım müşahidə olunur və orada belə bir yayla müşahidə edə bilmirik. Yəni ərimə zamanı kristal maddənin temperaturunda müəyyən bir sabitləşmə var ki, həmin o sabitləşməni biz amorf quruluşlu bir maddədə müşahidə edə bilmirik. Bundan başqa qeyd olunmalıdır ki, kristal maddənin daxili strukturundakı nizam Onun makroskopik xüsusiyyətində də özünü göstərir. Məsələn bu göy daş kristalıdır, mis sulfat və su ilə birlikdə 5 molekulyu ilə birlikdə əmələ gətirdiyi kristal hidratdır. Biz onun quruluşuna baxdığımız zaman bu nizamı makroskopik xüsusiyyət olaraq da görürük. Lakin amorf maddələrdə belə bir şey yoxdur. Məsələn təbiətə düşən bir kristal maddə öz-özünə hansısa bir məxfusi bir görünüş almağa çalışır. Çünki onun bir nizamlı mikroskopik quruluşu var və makroskopik olaraq da bu nizamı müəyyən mənada qorumağa çalışır. Amma amorf maddələrin daxili strukturunda hər hansı bir nizam olmadığı üçün onlarda biz bu belə deyək, estetik görünüşün yaxşılaşması halını müşahidə edə bilmirik. Bu onların təməl başaçı 2 fərqidir. Yəni əgər bizim əlimizdə kristal bir maddə varsa, həmin kristal maddə Ərimə zamanı temperaturunu dəyişməyəcək bu bir. Onun ərimə qrafikində biz yaylalar müşahidə edəcək və onu sərbəst halda biz təbiî mühitə qoyduğumuz zaman o hansızsa bir məxfusi görünüşə malik kristal formasına alacaq. Lakin amorf maddələrdə bu dediyimiz halların heç biri müşahidə olunmayacaq. Bundan başqa qeyd eləyək ki, amorf maddələrin ərimə temperaturu kristal maddələrdən həmişə aşağı olur. Yəni amorf maddənin ərimə temperaturu kristal maddəni keçə bilmir. Və bu səbəbdəndir ki, bizim yüksək temperaturda əriyən maddələrimiznəksəriyyəti kristal quruluşludur. Yəni onlar amorf maddələr değillər. Bundan başqa biz kristal qəfəs anlayışı ilə də tanış olmalıyıq. Biz burada hər hansı bir real maddənin kristalının modelini göstəririk və həmin modeldəki kürələr burada atomları və ya ionları təmsil edir. Həmin kürələri oxlarla və ya xətlərlə birləşdirdiyimiz zaman kristal qəfəs əldə etmiş oluruq. Həmin o kristal qəfəs bir modeldir və kristalın real quruluşunu təsvir etmək üçün istifadə olunur. Və burada bilməliyik ki, həmin atomların yerləşmə nöqtələri kristal qəfəsinin düyün nöqtələri adlandırılır və həmin o atomlar və ya ionlar arasındakı rabitəmiz isə qəfəsinin tilində mövcud olur. Və burada bir də kristal özəyi anlayışı var. Bu qəfəsdə minimum, yəni kristala əməl gətirən minimum atomların birləşməsinə kristal özəyi deyirik. Çox lazım olan bir anlayış deyil orta məktəb kimyasında, lakin onu da bilmək faydalıdır. Bundan sonra gəlin biz kristal qəfəsin tipləri ilə tanış olaq və hansı kristal qəfəs tiplərini fərqləndirə bilərik, onlara baxaq. İlk öncə bilməliyik ki, kristal maddələri kristal qəfəsinin düyünündə yerləşən hissəciklərin və bu hissəciklər arasında mövcud olan rabitənin təbiətinə görə təsnif eləyə bilərik. Bu təsnifat aşağıdakı kimi aparılmalıdır. Molekulyar kristal qəfəsli maddələr və qeyri-molekulyar kristal qəfəsli maddələr başda bir-birindən fərqləndirilməlidir. Bilməliyik ki, molekulyar kristal qəfəsli maddələrdə adətən biz aşağı ərimə və qaynama temperaturlarını müşahidə edirik. Burada əsasən ərimə temperaturuna baxılır. Məsələn, bu karbon qazı qrubu uzadlandırılır, bilirsiz, şəkildə də o göstərilib. Onun ərimə temperaturu çox aşağıdır və bunun da səbəbi odur ki, o molekulyar kristal qəfəsə malikdir. Qeyri-molekulyar kristal qəfəsli maddələrdə isə biz ərimə temperaturunun yüksəlməsini müşahidə edirik. Burada ion, atom və metal kristal qəfəslər bir-birindən fərqləndirilir xüsusiyyətlərinə gəlincə isə ion kristal qəfəslə maddələr üçün əsasən yüksək ərimə temperaturu xarakterikdir. Məsələn, bizim az öncə nəzərdən keçirdiyimiz göydaş ion kristal qəfəslə bir maddə idi və ion kristal qəfəslə maddələrinə istədiyində biz bu yüksək ərimə temperaturunu müşahidə edirik. Ondan sonra biz atom kristal qəfəslə maddələrə gəlirik və deyirik ki, atom kristal qəfəslə maddələr üçün həm yüksək ərimə temperaturu, həm də yüksək bəlkilik xarakterikdir. Onlara da misal olaraq almazı yerləşdirdik. Almazda qeyd eləyək ki, ərimə anlayışı yoxdur, çünki almazı əritmək mümkün deyil. Onu qızdırdığınız zaman o qrafite çevrilir və sonra da qrafit sublimə edir. Yəni orada biz ərimə prosesindən danışmırıq. Lakin ümumiyyətlə baxdığımız zaman atom kristal qəfəslisi maddələr üçün həm yüksək ərimə temperaturu, həm də yüksək bəşkilik xarakterikdir. Və ən bəlk maddələrimiz atom kristal qəfəslisi maddələrdir. Bundan sonra gəlirik metal kristal qəfəsli maddələrə. Burada qeyd eləyək ki, dəyişgən bərklik və dəyişgən ərimə temperaturu müşahidə olunur. Məsələn, bizim metal kristal qəfəsli maddə arasında aşağı temperaturda, çox-çox aşağı temperaturda əriyən civə və çox-çox yüksək temperaturda əriyən volfram mövcuddur ki, burada yenə də qeyd eləyək ki, ərimə temperaturunun dəyişilməsi hər hansı bir qaydaya, ümumi bir qanunluluğa tabe deyil. Düzdür, müəyyən məqamlarda biz Valent elektronlarının sayına görə ərimə qaynama temperaturunun dəyişməsini proqnozlaşdıra bilsək də, burada ümumi qəbul olunmuş bir qaydadan danışa bilmərik. Növbəti slaytta molekulyar kristal qəfəslərdə fərqliliklərdən danışmaq istəyirik. Dilik ki, molekulyar kristal qəfəslər əsasən aşağı ərimə temperaturuna sahib olur belə maddələr, lakin burada qeyd olunmalıdır ki, polar molekulların əmələ gətirdiyi kristal qəfəslər daha davamlı olur. Yəni qeyripolar və polar molekulları müqayisə edirsizsə, bu zaman polar molekulun formalaşdıracağı qəfəsin daha davamlı olduğu və polar maddənin daha yüksək temperatur dəyərlədiyini müşahidə edəcəksiniz. Biz burada iki misal yerləşdirdik. Yenə də qrupuzdur. Qrupuzu artıq tanıyırsınız və bu hissədə isə biz adi bildiyimiz buz kristallarını yerləşdirmişik. Əlmə temperaturlarına gəldiyimiz zaman birinin əlmə temperaturu 78,5 dərəcə C mənfi, digərində isə 0 dərəcə C təşkil eləyir. Bu fərq nədən gəlir? Yəni hardan gəlir bu fərq? Bunun başa düşmək üçün biz onların kristal quruluşlarına baxmalıyıq. Mikroskopik quruluşda göründüyü kimi, burada karbon qazının molekullar arasında sadəcə molekullar arası qarşılıqlı təsir hökm sürür. Lakin su molekulları arasında isə hidrogen rabitəsi mövcuddur. Və hidrogen rabitəsi qəfəsin möhkəmliyini artırdığı üçün ərimə temperaturunda bu cür bir kəskin fərq ortaya çıxır. Və burada da əsas mahiyyəti izah edirik. Yəni qəfəsdə hissəciklər arasında əlavə bir qarışıqlı təsir mövcuddusa, bu həmin maddənin fiziki xassələrində də özünü göstərəcək. Buna görə də deyirik ki, polar molekulları nümayəgələtirdiklər qəfəslərin tamamlığı qeyripolyar molekulların əmələ gətirdiyi qəfəslərdən daha yüksək olur. Bundan sonra verilmiş birləşmə üçün kristal qəfəs tipinin təyinindən danışmaq lazımdır. Qeyd eləyək ki, amorf maddələr üçün yazılmış formulalar əksər hallarda şərti xarakter daşıyır. Bunu başdan bilək. Yəni amorf maddələri kristal maddələrdən seçməklə bağlı probleminiz varsa, bu qayda sizə kömək ola bilər. Məsələn, tutaq ki, şüşə Şüşənin tərkibi təxmini yazılır. Yəni şüşə üçün yazılmış formullar şərti xarakter daşıyır. Və bu kimi bir çox amorf maddə üçün, bir çox yox, yəni əksəriyyət amorf maddələr üçün yazdığımız formullar şərti xarakter daşıyır. Lakin kristal maddələr üçün yazılmış formulumuz həqiqidir və o təbii ki, bilirsiniz, tərkibin sabitliyi qanununa tabe ola bilər və ya olmayə bilər. Bunun haqqında da bizim əlavə bir video çarxımız var kimyəniyə əsas qanunları deyə, həmin video çaxta bu barədə ətraflı danışılıb. Belə bir cədvəl var. Gəlin bu cədvəllə tanış olaq. Əvvəla qeyd eləyək ki, molekulyar və qeyri-molekulyar kristal qəvəsləri başdan fərqləndirmək lazımdır. Biz bunu az öncədə fərqləndirdik. Qeyri-molekulyar kristal qəvəsli maddələrin növləri, atom kristal qəvəsli, ion kristal qəvəsli və metal kristal qəvəsini maddələr olmaqla üç qrupa bölünəcək. Molekulyar kristal qəvəsli maddələri ayırmaq asandır. Onlar daha çoxdular və onlar əsasən aşağı ərimə qaynama temperaturuna sahib olurlar. Biz onları əsasən göyrürük maye və ya qaz halında. Belə maddələr molekulyar kristal qəfəslə maddələrdir. Burada bir sıra nümayəndələri göstərilib, təbii ki, sayıları bunlardan daha çoxdur. Argonu xüsusi qeyd eləmək istəyirəm. Argon bir atomlu molekul hesabolunduğu üçün onun da kristal qəfəsi atom kristal qəfəsi yox, məs molekulyar kristal qəfəs hesab olunur. Gələk digər məsələyə. Qeyri-molekulyar kristal qəfəsli maddələri necə atom, ion və metal kristal qəfəslərinə bölürük və qarşımıza çıxan maddənin bu tiplərdən hansına aid olduğunu necə fərqləndirə bilərik? Burada qeyd eləyim ki, atom kristal qəfəsli maddələri çox zaman molekulyar kristal qəfəsli maddələrlə qarışdıracaqsınız, çünki onlar bir-birindən çox oxşayacaqlar. Lakin bilməlisiniz ki, atom kristal qəfəsli maddələrimiz azdır və onlar üçün yüksək ərimə temperaturu xarakterikdir. Məsələn, siz bunları müqayisə etsəniz, yəni hər birinin ərimə temperaturunu Google-la səniz, Google-da axtarsanız, bu zaman görərsiz ki, onların ərimə temperaturları çox yüksəkdir. Burada silisium O2-nin üzərində ulduz işarəsi qoyulub, çünki az öncə qeyd etdik ki, silisium O2, yəni silisium dioksid kristal və amorf formalarda ola bilər. Və kristal silisium O2 atom kristal qəfəsinə malikdir. Amorf silisium O2 isə Özünüz bilirsiniz ki, artıq amorf maddədir. Yəni orada artıq biz kristal dəfəsinin tipindən danışa bilmirik. Burda isə biz ion kristal qəfəsli maddələri görürük. Onları ümumiləştdik, qruplara böldük. Bütün duzlar qeyd olunmalıdır ki, ion kristal qəfəsli maddələrdir. Qələvilərimiz, metal oksidləri və metal hidridləri. Metal hidridlərinin başında yenə olduquz var, çünki bütün metal hidridləri yox. İndi bunun haqqında növbəti slaytta biz ətraflı məlumat verəcəyik. Metal kristal qəbəsində yerləşən əsasən metallar və onların əmələ gətirdikləri ərintilərdir. Yəni onları da tapmaq çətin bir iş deyil. Burada bir şey qeyd etmək lazımdır ki, əsasən rabitənin tipi sizə kristal quruluşun nə olacağından xəbər verir. Əgər siz kimyavi rabitə anlayışını yaxşı qavramısınızsa və qarşınıza çıxan birləşmədə rabitə tipini təyin edə bilirsizsə, bu zaman proqnozlaşdıra bilərsiniz ki, bu hansı kristal tipinə uyğun gəlir. Yəni molekulyar maddələr və atom kristal qəfəssi maddələr ona görə bir-birinə oxşuyur ki, orada hissəciklərlə arasında, yəni atomlar arasında kovalent rabitə hökm sürür və ona görə də siz ən böyük çətinliyi orada yaşayacaqsınız ki, molekulyarları atomlardan fərqləndirməklə bağlı. Burada da sizə az öncə qeyd etdiyim qaydalardan istifadə edə bilərsiniz. Növbəti olaraq biz burada bütün metal hidridlərinin ion rabitəli olmamasını bir dəfə daha vurğuladıq və burada bir cədvəl yerləşdirilib. Cədvəllə özünüz tanış olub araşdıra bilərsiniz cədvəli. Burada mavi hissədə göstərilən kovalent rabitəli hidridlərdir. Burada bu hissədə onun altında ion rabitəli metal hidridləri göstərilib. Fikir versəniz, bu hissə əsasən qələvi metallar və qələvi torpaq metallarına uyğun gəlir. Burada Onların metal hidridləri mövcud deyilsə, bu rənglə təsvir olunur. Və burada fikir verirsizsə, metallik intermediate e, hydrides dediyimiz həmin o hissə və not assessed hissələri yer alır. Not assessed hissələr hissəsi isə odur ki, o hələ təyin olunmayıb. Bu cədvəldə əsas baxmalı olduğunuz hiss hissə bax bu ikisidir. Yəni covalent orbital hidridlərimiz hansılardı? ion rabitə hidridlərimiz hansılardı. Yəni metal hidridlərində ion rabitə var anlayışı o demək deyil ki, bütün metal hidridlərimizdə ion rabitə mövcud olacaq. Bunu da bu cədvəl vasitəsilə özünüz araşdıra bilərsiniz. Beləliklə bizim video dərsimiz burada başa çatır. Videonu bəyənməyi yaddan çıxarmayın ki, ehtiyacı olan başqa şəxslərə də bu video YouTube tərəfindən çatdırılsın. Və sonra isə paylaşmaq öz işinizdir. Əgər Ehtiyac hiss etsəniz paylaşın, quizimizi yaddan çıxarmayın. Aşağıda açıqlama bölməsində linki var. Daxil olun, işləyin. Nəticəniz 80%-dən aşağıdırsa, qayıdı video dərsi bir daha izləyin və rəy bölməsində sizin ixtiyarınızdadır. Müzakirə etmək istədiyiniz, təklif və ya irad kimi bildirmək istədiyiniz hər nəsə olsa, oradan oxumağa şad olaram. Beləliklə, diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti videolarda görüşərik, deyirəm. Hələlik.